Gələn il istifadəyə veriləcək panorama çarxının hündürlüyü 250 metrdən çox olacaq. Yeni atraksiyon əvvəlki rekordçular Las-Vegasdakı High Roller və Londondakı London Eye çarxlarını geridə qoyacaq. Çarxın son millərinin quraşdırılması uğurla başa çatıb. Lakin bir sıra tamamlanma işləri davam edir. Ayn Dubai adlandırılacaq bu çarxın statistikası da maraqlıdır. Onun çəmbərini saxlayan hər milin çəkisi 5 tondur. Milin içərisindəki məftil və kabellərin ümumi uzunluğu isə 2400 kilometrdir. Bu, Dubai ilə Qahirə arasında məsafəyə bərabərdir. Ayn Dubai çarxının çəmbərinin çəkisi 16 ədəd Airbus A380 təyyarəsi qədərdir. Konstruksiyanı saxlayan dayaqların uzunluğu 126 metrdir. Hər dayağın içərisində 15 ədəd London avtobusu yerləşdirmək olar. Atraksiyonun quraşdırılmasında 9000 ton poladdan istifadə olunub ki, bu da Eiffel qülləsində olduğundan 25% çoxdur. Panorama çarxı Blue Vortex Iceland süni adasında yerləşir və buradan Dubai-ə və Ərəb körfəzinə gözəl mənzərə açılır.